Dünyada yeni növ koronavirusa yoluxma hallarının sayı 6,5 milyonu keçib. 386 mindən çox insan COVID-19 qurbanı olub. Report RIA Novosti'ye istinadən xəbər verir ki, bu barədə federal və yerli hökumət orqanlarının eləcə də KİV və digər açıq mənbələrin məlumatlarını ümumiləşdirən ABŞ-ın Johns Hopkins Universitetinin məlumatında deyilir. Universitetdən verilən məlumata görə, cümə axşamı səhər dünyada koronavirusa yoluxma hallarının sayı 6.511.696-ya çatıb. Azı 386.073 koronavirus xəstəsi ölüb. Ən çox yoluxma hadisəsi və ölüm faktı ABŞ-da qeydə alınıb.